Macron Fransanın Ermənistanı silahlandırmasına haqq kazandırdı. Azərbaycan Xarici İşlər Nazirliyinin məsələyə münasibəti İTV Xəbərdə. Ermənistanda hərbi təyyarə qəzaya uğradı. 2 nəfər həyatını itirdi. Qlobal problem. Microsoft çöktü, banklar və aviaşirkətlərin fəaliyyəti dayandı. Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İTV Xəbər bu və digər xəbərlərlə efirdədir. Prezident Emmanuel Macron Fransanın Ermənistanı silahlandırmasına haqq qazandırmağa çalışıb. Dövlət başçısı bu barədə Avropa Siyasi Birliyinin 4-cü samiti çərçivəsində baş tutan mətbuat konfransında danışıb. Məsələyə Azərbaycan Xarici İşlər Nazirliyi də münasibət bildirib. Bəli, biz tərəfdaşlarımızı silahla təmin edə bilərik. Bu, normal bir haldır. Avropada tərəfdaş ölkələr bunu edir və bu, normal qarşılanır. Çünki ölkələr öz ərazisini qorumaq üçün bu addımı atırlar. Biz suveren ölkədən silah alışı ilə bağlı müraciət aldıq və buna müsbət cavab verdik. Mən heç vaxt baş nazir Paşinyandan eşitməmişəm ki, bu alınan silahlar hər hansı bir müharibə layihəsidir və yaxud da təcavüz üçün nəzərdə tutulur. Macronun bu açıqlamasına Azərbaycan Xarici İşlər Nazirliyindən münasibət gecikməyib. Qurumun mətbuat katibi Ayxan Hacızadə bunu Macronun Ermənistanın hərbiləşdirmə siyasətinə haqq qazandırmaq cəhdi və Azərbaycana qarşı açıq qərəzli mövqe nümayişi kimi qiymətləndirib. Emmanuel Macron kimi ermənipərəst, anti-sülh siyasəti yürüdən şəxslərin, dövlətlərin siyasəsidir ki, Ermənistanın baş nazirinə də güc verir ki, Avropa liderlərinin öz dillərindən çıxdığı kimi onların Azərbaycan prezidenti ilə görüşmək üçün imkan axtardıqları bir məqamda Ermənistanın baş naziri Azərbaycan prezidenti ilə görüşdən imtina edir. Əslində bu görüş onun şəxsi imtina onun şəxsi təşəbbüsü deyil. Bu Fransa prezidenti ilə müzakirələrdən sonra gəldiyi qənaətdir, ona verilən göstərişdir. Görünən odur ki, Fransalı liderin açıqlaması regionda gərginlik yaratmaq və sülh prosesinə mane olmaq cəhdlərinin daha bir nümunəsidir. Lakin yəqin ki, Macron da bilməmiş deyil, Fransanın sülhə xidmət etməyən və regionda sabitliyi pozan cəhdləri Parisin gözlədiyi nəticəni verməyəcək. Ermənistana məxsus hərbi təyyarə qəzaya uğrayıb, nəticədə 2 nəfər həyatını itirib. Rəsmi məlumata görə Sovet istehsalı olan An-2 təyyarəsi paytaxt İrəvandan 20 km şimalda yerə düşüb. Ermənistanın Müdafiə Nazirliyi təyyarənin təlim uçuşuna olduğunu açıqlayıb. Qəzanın dəqiq səbəbi məlum deyil. Faktla bağlı araşdırma aparılır. Fransanın paytaxtı Parisdə Yelisey meydanında bıçaqlı şəxs polis əməkdaşına hücum edib. İnsident nəticəsində polis məmuru yaralanıb. Hücumçunun saxlanıldığı bildirilsə də hadisənin təfərrüatlarına dair hər hansı açıqlama verilməyib. Fakt üzrə araşdırmaların davam etdiyi qeyd olunur. Anonslardan da izlədiyiniz kimi bugün əksər xarici ölkələrdə hava yolları, banklar və aparıcı kütləvi informasiya vasitələrinin idarə edilməsində istifadə olunan kompüter sistemlərində kütləvi nasazlıq yaranıb. Proqram təminatı ilə bağlı nasazlıqlar səbəbindən aviaşirkətlər və hava limanları kütləvi şəkildə uçuşları ləğv edib. Windows əməliyyat sistemində yaranan kütləvi nasazlığı bank, aviasiya, yük daşıma, media və digər sektorlardakı şirkətlərin fəaliyyətinə mane olub. Buna əməliyyat sistemində işləyən cihazların yüklənməsi zamanı baş verən kritik xətanın səbəb olduğu bildirilir. Avstraliya, Birləşmiş Krallıq və digər Avropa İttifaqı ölkələrindəki banklar və şirkətlər artıq fasilələr barədə məlumat veriblər. Sözü gedən nasazlıqla əlaqədar dünyanın bir neçə hava limanında uçuşlarda ləngimələr və digər problemlər yaşanıb. Amerika Birləşmiş Ştatlarının ən böyük aviaşirkətlərində yüzlərlə reys təxirə salınıb. Lövhələrdə mavi fon yaranıb.
Berlin hava limanında texniki nasazlıq səbəbindən mümkün qeydiyyat gecikmələri haqqında məlumat verilib. Bugün uçuşumuz ləğv edildi. Bizə kömək edə bilməyəcəklərini, reyslərimizi yenidən bron edə bilməyəcəklərini və aviaşirkətlə əlaqə saxlayıb problemimizi özümüz onlayn şəkildə həll etməli olacağımız barədə məlumat aldıq. İspaniya aeroportlarında da kompüter sistemində nasazlıq yaranıb. AENA operatorunun sözlərinə görə bu uçuşların gecikməsinə səbəb olub. Madrid hava limanında uzun-uzadı növbələr yaranıb. Gələndə bizə harada qeydiyyatdan keçməli olduğumuz barədə məlumat vermədilər. Kimsə dedi ki, Latin Amerika uçuşlar üçün qeydiyyat o istiqamətdədir. Ona görə də hələ bir tərəfdə növbəyə durdu. Artıq tıxac yarandıqdan sonra bizə bura gəlin dedilər. Qatarda idi. Dostum mənə zəng edib dedi ki, dünəndən sistemdə problemlər var. Ona görə də məcbur gözləyirik. Həmçinin Birləşmiş Krallığın bir sıra hava limanlarında və Türkiyə hava yollarında uçuşların dayandırıldığı bildirilir. Avstraliyada da IT sistemlərinin işində nasazlıq müşahidə olunub. Bu təkcə hava limanlarına deyil, banklara və supermarketlərə də təsir edib. O qədər çox insan var idi ki, nə baş verdiyini bilmədik və sistemdə problem olduğunu anladıq. Ona görə də onlar bizə uçuşun ləğv edildiyini bildirənə qədər gözlədik. İndi biz bugünə başqa bir bilet bron etməyə çalışırıq. Amma 600 dollardır. Ona görə də imtina edirəm. Hindistanın Times Now kanalının ilkin məlumatına görə qlobal fasilənin səbəbi Amerikanın kiber təhlükəsizlik xidməti olan CrowdStrike tərəfindən aparılan son yeniləmədir. O, təhlükəsizliyə cavab deyir və Windows əməliyyat sistemini çökdürüb. Hazırda problem yaradan əsas səbəblər aradan qaldırılıb. Xəbər buraxılışımız davam edir. İqlim dəyişiklikləri ilə mübarizədə kosmik vasitələrin xüsusi rolu var. Son illərdə Azərbaycanda kosmik təsvirlərin əldə edilməsi emalı olduqca inkişaf edib. Bu fikirləri Kosmik Agentliyinin İdarə Heyətinin sədri Mavini Dunay Bədirxanov Milli Mətbuat və Jurnalistika Günü ilə əlaqədar iqlim dəyişikliyi və kosmos mövzusunda keçirilən görüşdə bildirib. O, Azərkosmosun coğrafi informasiya sistemləri mərkəzinin xüsusi rolunu vurğulayıb. Qeyd edib ki, artıq bir neçə ildir ki, kosmik vasitələrdən əldə edilən təsvirlər vasitəsilə iqlim hesabatı dərc edilir. Bu hesabatda həm Azərbaycanda, həm də Xəzər dənizi ölkəsində iqlim dəyişikliklərinin təsirini müşahidə etmək mümkündür. Dunay Bədirxanov müşahidə olunan dəyişiklikləri ictimaiyyətə daha dəqiq təqdim etmək üçün Azərkosmos tərəfindən Climate Report vebsaytının istifadəyə verildiyini də qeyd edib. Bu platforma imkan verir ki, interaktiv şəkildə ildən ilə müxtəlif sahələrdə iqlimin törətdiyi təsirlər həm vizual şəkildə, həm də informasiya şəklində platformanın istifadəçilərinə çatdırılsın. Əsas məqsədimiz Azərbaycanda bu sahənin monitoringidir. Amma yığdığımız təcrübə və əlimizdə olan kosmik məlumatlar imkan verir ki, bu bilik və təcrübələrimizi ancaq Azərbaycanda deyil, həm yaxın regionda, həm də dünyada tətbiq edək. Media nümayəndələri üçün sosial jurnalistika təlimi keçirilib. Təlimdə 14 media qurumundan jurnalistlər iştirak edib. Məzuniyyət hüququ mövzusuna həsr edilən təlimdə iştirakçılara əmək məzuniyyəti, sosial məzuniyyət, təhsil məzuniyyəti və ödənişsiz məzuniyyət növləri, əmək və məşğulluq alt sistemindəki yeniliklər haqqında ətraflı məlumat verilib. Qeyd edək ki, təlim, əmək bazarı və sosial müdafiə məsələləri üzrə Milli Observatoriya tərəfindən təşkil edilib. Birinci Qarabağ müharibəsi zamanı itkin düşən şəhid İbrahim Ələşrəf oğlu Vəliyevin nəşrinin qalıqları bugün doğulduğu İmişli rayonuna gətirilib. Daha sonra Muradxanlı kənd qəbirsanlığında dəfn edilib. Qeyd edək ki, İbrahim Vəliyev 1924-cü ildə İmişli rayonunun Muradxanlı kəndində anadan olub, o döyüşlərdə olan oğlu Fəqan Vəliyevdən xəbər tutmaq məqsədi ilə ön cəbhəyə gedib. 1993-cü il avqustun 23-də Alxanlı və Kürd Mahmudlu kəndləri istiqamətində itkin düşüb. 31 ildən sonra onun meydinin qalıqları Ağdam rayonunun Əfədli kənd qəbirsanlığında tapılıb. Mənim atam 93-cü ildə avqustun 23-ü qardaşım dalıncaq gedib, Qürmamıq dalınan günü orada əsir düşüb. Biz çox getdik, gəldik ki, imkan olmadı. Neçə ildir, 32 ildir yolun gözdürük.
93-cü ildə getdim Qarabağa, Füzuli zonasına. Orada da mənim yanıma gəlmişdi. Arxamca gələndə orada müasiriyyə düşüb. Sonra da bildik ki, itkin düşüb. Nə qədər yəni axtardıq, elədik. Yəni mümkün olmadı. Pasportumu verdilər burada icra Füzulidə ki, pasportu tapılıb. Qarabağda şəhərlərarası və şəhərlər daxili sərnişin daşımaları üçün işlər gedir. İlk olaraq Laçın, Şuşa, Xankəndi şəhərlərinin nəqliyyat təminatı hazırlanıb. Bu barədə mobillik sahəsində qanunvericiliyin təkmilləşdirilməsi ilə bağlı keçirilən briefing zamanı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədri Anar Rızayev bildirib. Onun sözlərinə görə Qarabağın nəqliyyat planına uyğun olaraq müsabiqələr də elan edilib. Briefingdə həmçinin hazırda Bakıda 1270 avtobus dayanacağının olduğu və 35.000-ə yaxın taksinin fəaliyyət göstərdiyi deyilib. Keçən dövr ərzində 200-ə yaxın avtobus hazırlanaraq, təmir olunaraq xəttə buraxılmışdır və ümumiyyətlə əvvəl bizim əgər marşrutlarda 30% işləmiş marşrut və 135% yükləmiş marşrutlar varsa da avtobusların yerini dəyişdirməklə bizdə artıq ortalama yüklənmə 55%-dir. Bəli, elə marşrutlarımız var ki, 95-98 100%-ə qədər yüklənirlər, amma artıq 135%, 140% yüklənmiş marşrutlarımız yoxdur. Bu il ərzində 160 elektrik avtobusun alınaraq şəhərdə istismara verilməsi və əlavə 200 avtobusun da təmir olunaraq istismara verilməsi nəzərdə tutulub. 35 min sayın içərisində 15 ildən artıq olan nəqliyyat vasitələri yoxdur. Burada məhdudlaşdırıcı yeganə hal bizim üçün hazırda buna paralel olaraq, yəni sayıların, taksilərin azalmasına paralel olaraq ictimai nəqliyyat tərəfdən də təklifin artması məsələləridir. Və bu biz bunları uzlaşdırırıq, bunlar sinxronlaşdırılıb. Yəqin ki, vaxtaşırı şahidi olursunuz, müəyyən marşrutlara yeni avtobuslar da buraxılır. Biz əgər indiyədək 200 avtobus əlavə olaraq xəttə buraxılıbsa, hazırda da əlavə bir 200 avtobusun buraxılması biz hazırıq, bu yaxın vaxtlarda baş verəcək. Mədəniyyət paytaxtı Şuşada növbəti Vaqif Poeziya günləri başa çatıb. Poeziya bayramına iyulun 19-da Xurşud Banu Natavanın evinin qarşısında təşkil edilən Vaqiflə Səyahət adlı bədii musiqili tamaşayla yekun vurulub. İlk dəfə təqdim olunan tamaşa azərbaycanlı səyyah, coğrafiyaçı, tarixçi, etnograf, filosof və şair Hacı Zeynalabdin Şirvaniyə həsr olunub. Tamaşanın ssenari müəllifi Azərbaycan Yazıçılar Birliyinin katibi İlqar Fəhimli, quruluşçu rejissoru, əməkdar artist Loğman Kərimovdur. Onu da qeyd edək ki, Poeziya Bayramı Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilib. Onun nəğmələrinin şöhrəti, onların içindəki paxıllığı sizə çatdıracağımız xəbərlər bunlar idi. Növbəti xəbər vaxtında görüşənədək.